Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda buğda istehsal edən fermerlərə dəstək üçün tədbirlər görüləcək. Bu isə buğda istehsalının genişləndirilməsi ilə yanaşı ona olan tələbatın ödənilməsinə kömək edəcək. Sfera azın məlumatına görə 50 hektar torpaq sahəsi olan, eyni zamanda burada müasir suvarma sistemləri quraşdıran fermerlər ərzaqlıq buğda istehsalı ilə bağlı fəaliyyət planına qoşulmaq üçün Kənd Təsərrüfatı Nazirliyinə müraciət edə bilərlər. Mövzu ilə bağlı danışan ekspert Rəşad Həsənov hesab edir ki, yeni mexanizm ərzaqlıq buğda istehsalı ilə özünü təminat səviyyəsinə müsbət təsir göstərəcək. Azərbaycan ərzaqlıq buğda təminatının 90%-nin idxaldan asılı olduğunu nəzərə alsaq, bu proses ölkədə onun və o məhsullarının qiymətinin ucuzlaşmasına təsir göstərəcək.